İnternet asılılığı bu ifadə ilk dəfə psixiatr Kimberly Young tərəfindən zarafatiyana işlədilsə də, artıq müxtəlif ölkələrdə cəmiyyətin əsas problemlərindən birinə çevrilib. Hətta internet asılılığının psixiatrik xəstəliklər sırasına daxil edilməsi ilə bağlı tibb mütəxəssislər arasında müzakirələr gedir. Bir sıra ölkələrdə isə internet asılılığından əziyyət çəkən insanlara kömək etmək məqsədi ilə tibbi müəssisələr yaradılıb. Bəs internet asılılığının göstəriciləri nədir? Daima internetə qoşulmaq arzusu, saatlarla internetdə vaxt keçirmək, vaxtında interneti tərk edə bilməmək. Gün ərzində neçə saat internetdən istifadə edirsiniz? Demək olar bütün gün, əlimdən yer qoymuram. Yatanda da telefon internetdə olur. Pul olmayanda internet özünüzü necə hissedirsiniz? Ürəyim orada qalır ki, kimsə nəsə yazar ki, nəsə komment gələr. İnternet asılılığı bir xəstəlik hesab olunur, çünki internetin də faydalı tərəfləri var. Müəyyən vaxt ölçüsündə bundan normal şəkildə istifadə olunarsa, elə bir qorxulu tərəfi yoxdur. Sadəcə olaraq bəzi insanlar bundan zaman-zaman istifadə etdikdə asılılıq şəkillərinə keçirirlər. Deyək ki, sosial şəbəkələrdə davamlı olaraq qalmaları, özlərini bu şəkildə tamamlaya bilmələri, təsdiqlərini tapmaları bir zaman sonra hansısa psixiatrik, psixik pozuntulara məruz qoya bilər. Qaldı ki, hansı yaş kriteriyasına, hansı ki insanların özünün iş qrafiki var, həyatını proqramlı şəkildə qurub və davamlı olaraq internetdən istifadə edirsə, onlarda bu hiss olunmur. Bir gün ərzində internetə girməsəz, özünüzün arasını geçirsiniz? Mənə qədər bəli, təbii ki. Özünüzdə bəs internet asılılığı hiss edirsinizmi? Tam olaraq yox, təbii ki. Amma sırf işimlə bağlı, əyləncə mənasında ola bilər ki, səbr eləyəsən bir gün, iki gün. Amma işimlə bağlı, kimləsə müraciət, kimləsə nəsə gözləyirsən, əlaqə yaratmaq üçün təbii ki. Mənim üçün yəni elə bir əhəmiyyət yoxdur. Aparılan araşdırmalara görə internet asılılığı daha çox ailə və sosial münasibətlərdə soyuqluq, məktəbdən yayınma, işdən ayrılma kimi nəticələr doğurur. Hətta belə insanlar internetə o qədər alid olurlar ki, yemək içməyi də unudurlar. Çox negativ tərəfləri var bu problemin. İnsanlar vaxtını həddindən artıq buna sərf edir, təhsildən yayınır, işdən yayınır, öz gigiyenəsinə fikir vermir, ailəsinə qarşı etinasız olur, yaxınlarına qarşı etinasız olur, yeməyinə fikir vermir, müxtəlif bunun həm də psixoloji problemlər, fiziki problemlər də var ki, müxtəlif bu internet, kompüter xəstə oturub saatlarla açsız, istirahat etmədən, fasilə vermədən işləyən insanlar müxtəlif xəstəliklərlə üzləşə bilər. Müəyyən baş ağrılarıdır. Sonra bu uzun müddət klaviaturada əllərin işləməsinə kapral kanal sindromu deyilən bir xəstəlik var. O əzələlərin gərilməsi, təzyiqə davam gətirməməsi nəticəsində və digər hallar var ki, bunların hamısı azcında da son illər internet asılılığının artdığını göstərir. İnternetə qoşulmadıqda özünüzü necə hiss edirsiniz sualına? Özümü hiss eləmirəm də. Ölmüş hiss edirəm elə bir ki. İnternetsiz olmur, mümkün deyil. Belə cavab vermirsinizsə, hələ ümid var.